şekerlenip rahatsızlığı 234'ün üçünden 234'ün cinayet maddesi birine ilkeliyen hepsi cezasında kaldı. Onda 1 yıl 6 ayına oturup kayıtlayın ama biz öz insan hakları mahkemesi, Avrupa mahkemesindeyiz. Öz haklarımızı, birbirinin varlığı haklarını şikayet edeceğim. O da artık yok sevinmirəm. Nəyəsi? Mənim çəkdiyim əziyyətə və yoxsa uşağım bunca təhsilinin hər şeyinin heç bir şeydə günahı olmadan həbsə düşməsindən nəyəsi? Heç kəsə sağ olmuş. Sağ ol indiyənə qədər, bugünə qədər Elvinin yanında Elvini dəstəkləyənlərə düşür. Elvinin şəxsən özünə düşür. Halal olsun. Necə girib? İçəridə, elə də çıxacaq. Yaxınlarda gec də olsa vicdan məhbusu kimi tanındı Elvin. Buna münasibətiniz? Vicdan məhbusu kimi tanındı. İndi göründüyün işin nə yerində? Biz öz haqlarımızı Hristiyan ölkələrdə bizim öz günahsız olduğumuz barədə qərarlar çıxır. Oradakı beynəlxalq təşkilatlar bizim insanların haqsız yerə həbs olunan, haqsız sözünü deyib haqsız yerə həbs olunan insanlarımıza vicdan məhbusu tanındı. Thank you.